Anladım. Bilirsən, Kiril əlifbasına necə keçir? Onu da bilirsən nətər olub? Aha. 1937-ci illərdə, 38-ci illərdə bütün Azərbaycanın qaymaqları hamısı bu bizim Bakıya gəliblər. Burada Mircəfər Bağırov çıxış eləyəcək. Latın əlifbasından Kiril əlifbasına keçək. Aha. 1 saat 10 dəqiqə çıxış eləyir bu. Çıxış eləyəndə də deyir ki, biz bilirsənmi ki, düzdür, biz peçat olunan hərflər var. Kiril əlifbasında miyak znak var, tverdi znak var, nə bilim, yu var, nə var. Bizim əlifbamızda yoxdur. Ömüzü miyak znak eləri, hərfini, nə bilim, tverdi znak eləri, belə eləri. Çıxış eləyir orada. Səməd, heç kəs deyir ki, kim söz deyə bilər? Deyir ki, Kiril əlifbasında biz maşınkaya ehtiyacımız yoxdur. Başqa maşınka ixtira eləməyəcəyik, ondan istifadə eləməyəcəyik. O dövrdə deyir, kim çıxış elər? Özlərinin yaltaqlarını həmişə axıra saxlayırlar. İnan deyir ki, onu bir adam mənə danışıb, İnan deyir, elə bilinə sükut oldu, bir dəqiqədə burada insan yoxdur. Birdən zadın ortasından bir adam əl qaldı. Baxaq görək ki, bu Səməd Vurğun. Cavan oğlan. Mənim sözüm var. Gedə bilir. Ey Nizami, ey Füzuli, ey Nəsimi, görün çatlasın, niyə yatırsınız? Ruhunuz oyansın, sənin dilinə miyak qıznak, tüvör dıznak gətirirlər.